Salam əziz şagirdlər. Bugünkü dərsimiz 4-cü sinif dərslikindən Unit 5 Holidays, bölmə 5 Bayramlar, Lesson 1, Dərs 1. Happy New Year. Xoş per yeni illərə. Match the words exercise 1. Match the words to the pictures. Şəkillərdəki sözlərlə uyğunlaşdırın. Dərs 1, tapşırıq 1. Örnek: New Year is G yeni il J ilə qa qarşılaşdırıb A e, baxırıq burada the new year's eve yeni il ərəfəsi 31 dekabr yazılıb B balloons 2 balloons şarlar C deməli baxırıq burada M mask maska D Five, promises, dilekler, arzular. E, demeli a party hat, e, Parti şafkası. F, F bizde seven, fireworks, ateş ve J J'de örnekte verilmişti, new years, one. Next exercise exercise 2 complete the text with the words in the picture. Şəkildəki sözlərlə mətni tamamlayın. Baxırıq. Şəkildə midnight gecə yarısı, new year yeni il, Santa Claus Santa Claus, Şaxtababa, presents hədiyyələr, fireworks deməli atəş faşanlıq. My favorite day is a New Year's Day. Mənim favorit günüm, ən sevdiyim gün Yeni İl günüdür. The 31st of December is the New Year's Eve. 31 dekabr Yeni İl ərəfəsidir. We have the New Year's Day on the 1st of January. Biz yanvarın 1-də Yeni İl günü günümüz var. Santa Claus comes on holiday night. Şaxta baba bayram gecəsi gəlir. He puts his presents under the new year tree. O yeni il ağacının altında öz hədiyyələrini qoyur. We have we have fireworks and don't go to bed until midnight. Biz gecə yarısına gedər e, yükləməyə getmirik çünki bizim atəş feşanlığı var. We see the new year and the old new year off. Biz köhnə ilin getdiyini, yeni ilin gəldiyini görürük. We eat delicious food. Biz dadlı yeməklər yeyirik. Next exercise bu tapşırıq e, listen and check dinləmə tapşırığıdır. bunu özünüz edə bilərsiniz. Exercise 3. Read the students' New Year Promises. Complete the caps and write them in your notebook. Demek yeni il dileklerini, şahidin yeni dileklerin okuyun ve boşlukları tamamlayın. Özünüzdə qeyd edin. Andy, Andy. I love sport. I play football. I want to be a... Andinin yeni il diləyi idi. Mən idmanını sevirəm, futbolu sevirəm. Mən 1 olmaq istəyirəm. Bunu dinləyərək burada andinin nə olmaq istədiyini yaz yazmalısınız. I like eating sweets. I promise to promise to stop because it makes me fat. Mən şirniyyatları xoşlayıram. Mən yeni ildə ə, arzu etmək istəyirəm ki bu durdurum çünki bu məni kökəldir. Yəni nəyi durdurum? O dinləmədən baxıb yaza bilərsiz, yazacaqsınız. İkinci Kate, Kate ilə birlikdə oxuyaq. I love English very much. I want to be an English teacher. I promise to hard in the new year. Mən ingilis dilini çox sevirəm. Mən ingilis dilində bir ingilis dil müəllimi olmaq istəyirəm. Mən diləyirəm ki, yeni ilde hard, çətin, yani burada siz ıı, dinleyip yeni ilde yeni ildə, ıı, yeni ildə ıı, nə dilədiyini keytin tapmalısınız. Size 4 Match the halves Yarımları tamamlayın. Tapşırık 4 New Year, yeni il Santa Claus Santa Claus, New Year Tree, Yeni Yıl Ağacı, Midnight, Gece Yarısı, Old Year, Köhnə İl. Burada baxırıq, Unscramble the Words, sözleri düz düzeldin. Birinci, Party, ikinci, Midnight, Gece Yarısı, üçüncü, Firefox, Ateş Feşanlıq, dördüncü, Balon. Şarlar Next exercise, tapşırıq 6. Complete the sentence with the words phrases in the box. Ə e, deməli, sözləri və söz birləşmələrini yerləşdirin boşluqlarda. Yəni şəkildə gördüyümüz söz e, sözləri və ya söz birləşmələri mətində yerləşdirərək. The snowman qar adamı. It's a new year day. Bu yeni il günüdür. Kate Kate gets up and looks out. Kate oyandı və ətrafına baxdı. It's white in the yard. Həyətdə həyat ağ idi. Evet. Happy new year, she say. Yeni yeni iliniz mübarək, o dedi. Snow for the new year. Yeni il üçün qar. She ran to the yard and danced in the snow. O həyətə qaçdı və qarda rəqs etdi. Her brother Eddie comes out to. Onun qardaşı Eddie də həmçinin çölə gəldi, çölə çıxdı. They make a big big round snowball and two small round snowballs. Onlar bir ə, böyük ə, qar topası və iki balaca dairə qar topası düzəltdilər. They put them together and make a big snowman. Onlar e, onları birləşdirdilər, yəni qar toplarını birləşdirirlər və böyük bir qar adamı düzəltdilər. On the new year day, they look at the snowman. Yeni il günündə onlar qar adamına baxdılar. He waves at them. O onlara Dalalandı, da, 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 yani el salladı birine. Hello, he say. Salam, o dedi. It's New Year. Bu yeni ildir. They put a carrot no nose, a scarf on his neck and a hat on his head. demeli onlar, uh, uh, bir kök burnu. boynuna şərf, boynunun üzərinə şərf və başına papaq qoydular. Goodbye they say. Onlar sağ ol dedilər. Snow stops and the sun comes out. Qar dayandı və günəş çıxdı. The snowman melts. Qar adamı əridi. Goodbye he say. O Sağ ol dedi. Build me again next year. Gelen yıl beni yeniden düzeldin dedi. Next exercise. Exercise 7. Are these sentences true or false? Correct false sentence. Demek cümleleri düzgün yanlış olduğunu tapın ve düzeldin. Yanlış cümleleri düzeldin. Kate and her brother stay at home. Burda baxırıq. Onlar look out və She rams to the yard. Her brother Edie comes out to. Yəni həm Edie, həm e, Kate çölə çıxdığını deyir. Burda yanlışdır. Kate and her brother rams to to the yard yaza bilərik. Hayətə kaçdılar. İkinci demək to big round Snowball. Onlar iki böyük ə, dairə qar topu düzəltdilər. Yanlışdır. They make a big round snowball and two small round snowball. Bir böyük, iki balaca şəklində ə, bunu yazmalıyıq. Bu səhvdir. 3-cü. They give the snowman a carrot to eat. Onlar kökü qar adamın yeməsi üçün verdilər. Bu da yanlışdır burda yazılıb deyib put a caret nose nose burun olaraq ona bir e, kök burun qoydular the sun comes out and snow and melts günəş çıxdı qar adamı əridi bu düzdür true exercise 8 write a dialogue on the topic happy new year and role play it Yeni iliniz mübarək başlığı altında dialoq yazın və bunu səhnələşdirin. Burada dərsimiz sona çatır. Dərslərinizdə uğurlar, gələn dərsdə görüşmək ümidi ilə sağ olun.